Növbəti illərdə qarşımızda duran əsas vəzifələrdən biri ordumuzun, silahlı qüvələrimizin daha da gücləndirilməsidir. Bunu ölkə başçısı İlham Əliyev anitsema mərasimindəki çıxışında bildirmişdi. O vurğulamışdı ki, Azərbaycan ordusu 2020-ci ildəkindən daha güclüdür və cəmi bir neçə saat davam edən antiterror əməliyyatı bunun bariz nümunəsidir. Maraqlıdır ki, Azərbaycanın silahlanmasından, ordunun güclənməsindən və ölkə başçısının müdafiə sektorunda apardığı islahatlardan narahat olan xarici qüvəllər var. Sual yaranır. Azərbaycanı yeni dövür və qarşıda duran vəzifələrindən olan güclü ordu quruculuğunun davam etdirilməsi, hərbi sənayenin inkişafı niyə lazımdır və bundan kimlər narahat olur? Məsələ ilə bağlı APA TV-yə açıqlama verən ehtiyatlı olan polkovnik Mehman Süleymanov bildirib ki, tarix boyu Azərbaycanın yerləşdiyi coğrafiyaya böyük qüvvələrin marağı olub. Oelav edib ki, Azərbaycan Qarabağ məsələsini həll etməklə böyük daşları yerindən oynatdı və bu kimi nöqtalara görə cüzlü ordu quruculuğu və hərbi sənayenin inkişafı davam etdirilməlidir. Xüsusi təyinatlı qüvvələrin sayı ilə artıbdi. Komanda tipli qüvvələrin sayı ilə artıbdi. Ordunun təchizatına və müasir texnika ilə təsdiq təsdiq edilməz xüsusi diqqət yetirilir. Müharibə baş verərsə, hərbi təhlükə baş verərsə, bizim şəxsi heyətimizin arasında daha az içi olması üçün müasir texnikadan istifadə etməliyik. Bunun üçün biz həm xaricdən, bizə dost olan ölkələrdən ən müasir, yəni ən müasir hərbi texnikasını inteqrə edirik. Eyni zamanda cənab prezident buyurdu ki, Azərbaycanda Müdafiə Sənayesi Nazirliyi müdafiə sənayesi istehsal sahəsini inkişaf etdirməli. Mən nəzər edirəm ki, dünyanın ən müasir texnikası Azərbaycanda istehsal olunsa və bununla Azərbaycan silahatı, hərbi texnika olan ehtiyazların böyük hissəsini daxili imkanla hesabına ödəsin. Hərbi ekspert qeyd edib ki, gələcəkdə balaqtar puhaları Azərbaycanda da istehsal olunacaq. Digər tərəfdən xarizədən silahlar alınanda mütləq Azərbaycan reliefi və döyüş imkanları nəzərə alınmalıdır ki, bu heyətin müdafiəsi üçün faydalı olsun. Polkovnik Mehman Seymanov onda vurğuladı ki, Azərbaycanı xarici risklərdən qorumaq və yeni reallıqlarla əlaqədar sərhəddə təhlükəsizliyin gücləndirilməsi zəruridir. Ölkə başçısının andçəmə mərasimində çıxışı zamanı verdiyi mesajlardan biri də milli mənəvi dəyərlərin qorunması ilə bağlıdır. Prezident bildirmişdir ki, gənclər bu dəyərlər əsasında böyüməldir. Gənclərin həmrəyliyinin daha da möhkəmləndirilməsi, Azərbaycançılıq ideologiyası və prinsiplərinin qorunması, inkişafı üçün vacib amildir. Bunu isə kanalımıza açıqlamasında Qoşulmama hərəkatı Gənclər təşkilatının sədri Orduxan Qəhrəmazadə deyib. O vurğulayıb ki, gənclər Azərbaycanın beynəlxalq sferadakı yolunu anlamalı ən əsası da hər zaman milli maraqları əsas tutmalıdır. Cəmi Bezinin Andson məhəssisinin zamanı söylədiyi fikirlər özü bir xarakter olaraq Gəncələr üçün konseptual yol xəritəsi xarakteri daşıyırdı və həmişəki kimi dövlət gəncərlər siyasətimizə uyğun olaraq verilən tövsiyələr və çağırışlar gəncərlərin milli və ənənəvi ruhda tərbiyəsi onların bu istiqamətdə inkişafı ilə bağlıdır və düşünürəm ki, bu istiqamətdə onların yetişdirilməsi eyni zamanda onların beynəlxalq dialoqlarda da, beynəlxalq platformalarda fəal iştirak üçün vacibdir. Ölkəmizin maraqlarını ümumiyyətlə bir gənc başa düşməlidir, ölkəmizə qarşı olan təhdidləri başa düşməlidir, ölkəmizin bugünkündə beynəlxalq münasibətlər sferasında yolunu başa düşməlidir və hər bir gənc bu istiqamətdə öz belə deyək, tapşırıqlarını müəyyən etməlidir rək o istiqamətdə çalışmalıdır. Təşkilat sədri on da vurğulayıb ki, ölkənin inkişafı və rifahı kollektiv məsuliyyətdir və bu çərçivədə hər bir gənç çalışmalıdır. Fuad Sadıqov, Arif Əliyev, Apa TV.